yaxınlaşırıq. Xəyişlik təhlükəsizlik kəmərləri bağlayın. Təyyarə enişə hazırlaşır. Bu eniş isə zirvəyə gedən yolun nə az nə çox, düz 4 saat azaldır. 35 dəqiqə ərzində Füzuli Havalimanına, oradan da avtobusla təxminən 1 saat Şuşaya çatmaq mümkündür. Zirvəyə gedən yolsa qələbə günü təməli qoyulan zəfər yoludur. Şuşa şəhəri uğrunda gedən döyüşlərin bəlkə də elə bir qismi burada baş vermişdi. Amma şanlı Azərbaycan ordusu düz bir il əvvəl Şuşa şəhərini işğaldan azad etdi və bu bir il ərzində çox şey dəyişdi. Tarixi abidələrimiz, tarixi binalarımız hamısı bərpa olundu və bərpa olunur. 30 ildir ki burada dayanan həyat ötən ilin sentyabrında Müzəffər Ali Başkomandanın əmri ilə Azərbaycan ordusunun əş sücumundan sonra canlanmağa başladı. Lider, xalq və ordu birliyi bizi qələbəyə qovuşdurdu. Bu qələbənin gəlişi ilə Qarabağa da yeni nəfəs gəldi. Şuşada müxtəlif fəaliyyət sahələrində çalışanların sayı artdı. Burada 5-6 cür çörək var. Qara çörəyimiz olur, çeşit çörəklərimiz olur, batın çörəklər var. Bunlar verilik marketə, marketdə satış olunur. O baracı çörəklərimiz də hər bir hissəyə, daxili qoşuna əskərə veririk, əskər çörəyi. Bizim üçün çox gözəl ki, gəl doğma torpağımızda işləyirik. Çox sağ olsun. Neçə aydır burada yaşayırsınız? 5 aydır. Bu 5 ayda Şuşa ilə bağlı təəssüratlarınız nədir? Çox gözəl valla. Öz vətənimiz, öz torpağımızda. Sağ olsun prezidentimiz. Allah canını sağ eləsin. Torpaqlarımızı özümüzə geri qaytardı. Şuşada işləməyə can atanların sayı isə az deyil. Məqsəd də bəllidir. Şuşamızın tez bir zamanda abadlaşıb gözəlləşməsinə kömək olmaq. Qısa bir müddət ərzində Şuşada Xarı Bülbül və Qarabağ otelinin, müxtəlif hostellərin və restoranların fəaliyyətə başlaması işğaldan azad olunan ərazilərin sürətlə canlanmasından xəbər verir. Elə Qulu İsmailov da bu abadlaşma işlərində əməyi keçənlərdəndir. Stol gətirmişik. Qarabağ oteli üçün indi tədbirlərimiz var inşallah. Tədbir keçiriləcək onun üçün. Yəni belə deyək də bu bir ildə Şuşada xeyli abadlıq işlər görülüb. Siz də onun bir parçası. Bəli. Şuşada abadlaşma işləri tək bununla da bitmir. Kilsələr və məscidlərin bərpası da göz qabağındadır. Bəzilərində isə bərpa işləri hələ də davam edir. Bu bir il ərzində işğaldan azad olunan doğma şəhərə istər yerli, istərsə də xarici qonaqların xeyli səfərləri baş tutub. Elə bu səbəbdən Şuşada gəzərkən hər yerdə mütləq kimsə gözə dəyir. İkinci Qarabağ müharibəsi vaxtı ordumuzun igidlərinin yalın əllə dırmaşıqları cıdır düzünə, bir ildir ki, mütəmadi olaraq səfərlər təşkil olunur. Bura jurnalistlər, müxtəlif kateqoriyadan olan insanlar gəlib cıdır düzünü, Şuşanı ziyarət edirlər. Tək Şuşada yox, Qarabağın hər yerində quruculuq işləri davam etməkdədir. Tezliklə bu ərazilərdə olan bütün şəhər və rayonlar öz tarixi şöhrətlərini dillər əzbər edəcək. Ceyhun Səbahəddinoğlu, İlham Abbasov, İTV Xəbər.